Saz derken skripka da nezirde tutulabilir. Saz derken piyano da, balavan da. Ama konkret bağlama dediğinde bu da. Ama Azerbaycan'da farklıdır. Saz dedin mi bu alet yada düşür. Saz aleti çok qadim aletler içerisinde sazın da yeri var. Yani Azerbaycan milli musiqisinin bir kolunu da aşıq sənəti təşkil edir. Yani aşıq sənətinin də əsas amillərindən biri də saz alətidir. Saz aləti 9-cu minillikdə artıq saz kimi meydana gəlmişdi. Nəyə görə ki, saz aləti çox bir maraqlı alətdir. Və onu deyim ki, sazın 9 simi, 9 pərdəsi, 9 aşığı olmuşdur. Saz aləti o alətlər arasında çox gözəl səs tembiri var, çox cingiltili səs tembirinə malikdir və sazın çox maraqlı kökləri var. Saz Azərbaycan milli mədəniyyətinin ən əski qatları ilə bağlıdır. Bu alət qopuzun bağrından qoparaq uzun təkamül yolu keçib formalaşıb. Hələ 16-cı əsrdə Şah İsmail Xətayi öz dövründə könül oxşayan qoşmaların birində sazı belə təsvir etmişdi. Bugün ələ almaz oldum mən sazım, ərşə dirək-dirək çıxar mənim avazım. Dörd iş vardır hər qarındaşa lazım. Biri elim, bir kəlam, bir nəfəs, bir saz. Zərif, cingiltili səsə malik olan saz, aşığın yol yoldaşı, can sirdaşıdır. Təsadüfü deyil ki, dünyadan köçəcəyini duyan aşıq Veysəl son vəsiyyətini sazına edir. Mən gedərəm sazım, sən qal dünyada. Gizli sirlərimi aşkar etmə. Lal olsun dillərim, söyləmə yada. Qərib bülbül kimi ahuzar etmə. Gizli dərdlərimi sənə anlattım. Çalışdım, səsimi səsinə qatdım. Körpə kimi qollarında yellətdim. Xəyalı xətir et, məni unutma. Sən pətək misali, Veysəl də arı. İnləşib bərabər yapardıq balı. Mən bir insan oğlu, sən tut budağı. Mən atamı, sən ustanı unutma. Dünya ışığına həsrət qalan aşıq Veysəli sazı ilə bir yerdə dəfn edirlər. Sazın tembiri başqa alətlərdən seçilir. Və ikincisi, onu deyim ki, bu sazın kök sistemi, yəni tamamilə o başqa alətlərlə fərqlənir. Yəni bu saz ona görə zəngindir ki, bunun 6 kökə məxsusdur. Yəni 6 kök mövcuddur. Bu köklərdə də saz niyə saz havaları, hava nə deməkdir? O təbiətdən götürüblər də. Aşıq məsəl üçün aşığa müraciət olunur ki, bir ruhani havası bizə ifa elə. O deyir ki, köhlüm də. Yəni bunu kök sistemi dəyişir. Bu hava deyirlər. Havalar məsəl üçün muğam aləmində bizim 7 əsas muğamımız olduğu kimi, aşıq musiqisində də 72 saz əsas klasik havalarımız mövcuddur. Əvvəllər telləri eşilmiş qoyun bağırsağından və ya at qılından hazırlanan sazın simləri sonralar poladdan hazırlanıb, gümüş suya salınarmış. Onlar heç zaman paslanmaz və çox az halda qırılarmış. El arasında geniş yayılan bu alətin 3 növü bizə məlumdur. Böyük saz, buna bəzən meydan sazı da deyilir. Cürə saz və ya qoltuq sazı, bir də tavar sazı. Tavar sazı günümüzdə ən geniş yayılmış növüdür sazın. Bu alətin simlərini səsləndirmək üçün gilas və albalı ağacının qabığından düzəldilmiş yumuşaq mizravdan istifadə olunur. Saz ona görə gözəl alətdir ki, həm isti havada, həm soyuq havada səslənir. Sazın temperaturu, yəni, dəyişmir. Çox maraqlı bir alətdir. Ona görə saz alətini bəlkə əski çağlarda başqa ağac materialından bəlkə istifadə ediblər. Amma görüblər ki, istidə soyuqda dəyişkənliyi olduğuna görə. Amma tut ağacından siz yaxşı bilirsiniz, saz aləti meydana gəlib. Yəni, istər istənilən şəraitdə, istənilən havada saz aləti səslənir. Saz musiqi aləti bir çox türk xalqlarının el sənətinin ayrılmaz parçasıdır. Qazaqlarda dombra, türkmənlərdə dutar, xakaslarda xomuz və digərləri istər adlarına,
İstərsə də formalarına görə fərqlənir, lakin eyni funksiyanı yerinə yetirirlər. Onlardan biri də Türkiyə türklərində istifadə olunan bağlamadır. Bağlama da saz kimi tək ifa olunur və onları heç bir musiqi aləti müşahid etmir. Azərbaycanda Şirvan aşıqlarının yanında zurna, balaban, qoşa nağara, nağara da olur. Əvvəllər saz deyərkən musiqi aləti nəzərdə tutulur, çalğıçılara da sazəndələr deyirlər. Niyə bunun adını bağlama deyiblər? Daha çox bugün Anadolu'nun özündə təsavvuf musiqisi, yəni xalq sufizmi, üç xalq sufizmi bu sazın eşliyində, bunun müşayiəti ilə, bunun belə deyək də, kölgəsində, bunun fonunda baş verir, o fəlsəfənin gerçəkləşir. Bağlama sözü də insana Allaha bağlayan, təbiəti insana, insana Allaha bağlama sözü əslində o feil oradan gəlib. Funksiyası bunun yəni odur. Bu iki musiqi alətinin fərqinə gəlincə, ən əvvəl quruluşları görürsünüz bir-birinə bənziyir, amma tembr fərqi var. Bizim sazımızda bütün simlər eyni qalınlıqdadır. Bu onun bas səslərinə olmamasına maniyyət törədir, kontrapunktunda problem yaradır. Bu saz daha çox, belə deyək, coşqulu sazdır, daha çox o qədim sufi musiqilərində olduğu kimi trans ekstaz musiqisini əhatə edən bir şeydir. Eyni zamanda da ifa sazıdır, yəni bu vokal səsi, zil səslər daha çox tenorlar bu saza uyğun gəlir. Çünki bu sazın özündə, dediyim kimi, bas simlər olmadığı üçün kontrapunkt yoxdur. Kontrapunktun da olmaması istər-istəməz bunu ifa eləyən sənətçinin, aşığın, səsinin zil olmasını istəyir. Bəm səsi bunda ifadə eləmək çətindir. Amma bu saz tam tərsinə, bunda bəm səslər ehtiva olunur. Daha çox, çünki o sazdan fərqli olaraq görürsünüz, burada iki dənə, bir birinci ifa simində, bir də üçüncü müşayiət simində bas simlər var, yoğun, qalın simlər. Bu da onun səsinin bəmliyinə dəlalət edir. Deyirlər ki, bəzi versiyalara görə, mən də görmüşəm Anadolu'nun özündə, elə əski qədim Anadolu sazıda bizimki kimi tək nazir simində olub. Sonra belə bir şəkil alıb, fərq etməz, ikisinin də gözəlliyi, zənginliyi var və bu da ikisi də bizim bir türk milləti olaraq, türk xalqı olaraq ana dəyərlərimizdir bizim. Niyə görə saz aləti tək ifa olunur? Yəni bir aşıq, yəni burada heç bir balabanın, heç bir alətin müşayiəti, belə demək olar ki, köməkliyi olmadan saz aləti ifa olunur. Onun gözəl akordları var və sazın, mən deyərdim ki, sazın bir neçə kök sistem var. Şirvan bölgəsində müşayiət o qədər ansambl güclü olur ki, ona ehtiyac qalmır. Aşıq sadəcə bir baş pərdə var, orada dəm saxlayır. Ancaq aşıq ifaçılığa daha üstünlük verir. Amma Borçalı aşıq mühitində aşıq özü-özünü müşayiət edir. Bu, biraz çətindir. Yəni, aşıq oxuduğu sözü barmaqlarla, saz alətindən də, yəni, təkrar edir oxuduğu cümləni, oxuduğu şeyi və o cümlədən Gəncə basar aşıq mühiti də üçlük şəkilində. Çörəyi ver çörəkçiyə, birini də üstəlik deyib atalar. Hər ustaya sənətkar demək olmaz. Sənətə sevgi, hörmət verməsən, bəhrəsini də görməzsən. Əsl sənət dözüm, səbir və bir az da zaman istəyir. İmam Əli müəllim də 24 ildir sənəti ilə sevərək yaşayanlardandır. Sənəti gəlməyinə atası köməkliyi göstərsə də, ona sazın sehrinə dalmağı, incəliyinə varmağı, sevgi ilə yanaşmağı, aşıq və aşıq olmağı müəllimi Aşıq Kəmandar öyrədib. Həm aşıq, həm usta, həm də müəllim olan sənətkar ömrü yetdikcə sənətindən ayrılmayacağını söylüyür. 24 ildir bu sənətdəyim. Bəzi insanlar var ki, özləri artıq seçim eləyirlər ki, mən gələcəkdə bu sənətin arxasıca gedirəm. Oradan nailiyyətlərimi oradan alacağım. Amma demək olar ki, mən heç düşünmədən evimizdə atam bacarırdı sazı. İstəyərdim ki, işimi sənətlə bağlı aparam. Və çoxlu sayda 13 yaşım var idi, çoxlu sayda tələbələrim var idi. Və mən gedirdim, bunlara saz alıb gətirirdim başqa ustalardan. Və həmən ustalar da mən deyən sazları verə bilmədilər.
Və məcbur qalıb mən sazbəndliyə getmişəm. Sazı 3-4 dəfə söktükdən sonra söküb yığmışam, onu şablonlara almışam və atam dülgərdi həm də. Onun vasitəsi ilə, köməkliyi ilə artıq sazbəndliyə gəldim ki, mən o tələbələrimin sazlarını çatdıra bilən və istədiyim formada saz ala bilən. Sazı tutdan qozdan hazırlayırıq. Demək, çanaq hissəsi olur tutdan, üzü olur tutdan. Qolu isə olur qozdan. Ona görə tutdan eləyirik ki, tut ağacı həm sərtdir, həm yumuşaqdır. Qozu da ona görə eləyirik ki, qol hissəsi, əl gəzişən vaxtı o əli incitməsin. Onun qamqalaqları ələ batmasın. O uzun ömür olur, davamlı olur, 100 illərlə saz yaşayır. Bir saz 10 günə başa gəlir, işləməyə baxır, bir həftəyə də başa gətirmək olar. Amma əsasən, biraz gec düzələndə daha gözəl olur. Ona görə ki, onun kley ilə birləşir. O kley ilə birləşən zaman o quruması gərəkdir. Mənim 21 tələbəm var. Öyrətdiklərim də bir 300-ü keçmiş olar. Saz türkün milli kimliyidir. Sazın asıldığı vaxtda olub, dilinin kəsildiyi vaxtda. Vaxt olub meydan sulayıb, vaxt olub saraylarda dolaşıb. Görkəmli ustad aşıqlar Qurbani, Xəstə Qasım, Sarı Aşıq, Aşıq Abbas Tufarqallı, Aşıq Alı, Aşıq Ələsgər və neçə-neçə digər sənətkarlarımız diyar-diyar gəzərək saz sənətini, sazı eldən elə, nəsildən nəslə ötürürlər. Vaxtilə bizim Anadolu aşıqlarınla Azərbaycan aşıqlarının sıx əlaqəsi olmuşdu. Elə bizim böyük ustadımız Aşıq Alı, 18-ci əsrin böyük ustadı Aşıq Alı 1801-ci ildə Göyçəm Alından adan olmuşdu. Və Aşıq Alı ən çox Anadoluda toylarda olmuşdu. Və Aşıq Alı dastanı yaranıb. Bizim ədəbiyyatımızda, aşıq ədəbiyyatında belə bir dastan var. Aşıq Alının Türkiyə səfəri və Aşıq Alı oradan 4 dənə saz havasını gətirmişdi. Ortaq şəkildə yaranmış aşıq havalarını Azərbaycana gətirmişdi. Mən 2003-cü ildə Türkiyədə texnik universitetdə çıxış etdim və bu barədə danışdım, həm ifa etdim, o havaları mən göstərdim. Onlar dedi ki, hocam bu havalar bizdə yoxdur.
Dedim, o havalar bizi Azərbaycana gətiriblər. Aşıq Alı öz tələbəsinə ötürmüşdü, Aşıq Ələsgərə. Aşıq Ələsgərdən sonra da Aşıq Əsəd olmuşdu. O gətirmişdi Azərbaycana. Yəni, 4 unikal havamız var, klasik havamız var. Saz qəlbimizi ovsunluyur, bir anda öz sehrinə salır, dünyanı gözəlləşdirir gözlərimizdə. Dədə Qorqud ruhunu, Ulu Ozan sənətinin dastanlarımızı, qoşmalarımızı, gəraylarımızı özündə yaşadırsaz. Çal aşıq, çal, qoy bu yurdun misri havası göylərə ucalsın. Çöldeki ceylanlayı çıkmadan sarfayı, kelen datı kollan yerini saralım.